Vez 646 qoşa turbo. 2006-dan 2010-a qədər splitin üstündən çıxan qardaş. Bax, zbor vəziyyətdə. O qardaş istəyirdi səndən, deyərsən ona. Bax, bütün ehtiyat hissələri üzərində. İdeal vəziyyətdə 80 min probeklə. Splitin üstündən çıxandı, qoşa turbodur. Çox ideal motordur. Çox ideal motordur. Bax içinə də. Heç elə bil ki, işləmir. Qoşa turbodur. 80 min probekləndir. Bu splitin üstündən çıxandır. 2006-dan 2010-a qədər eynidir. 651 motoru çıxardır. 646 bütün ehtiyat hissələri üzərində. Rahat şəkildə qoya bilərsiniz. Motor patuşkalarına qədər üzərindədir. Hal-hazırda Dubaydayıq. Gətiririk inşallah bunu. Binəqədi yolunda BMW servisə. Kimə hansı ehtiyat hissəsi lazımdırsa, səhifədə nömrəmiz var. Götürüb əlaqə saxlaya bilər motorla bağlı. Sonra Vito 2008-in benzofarsokalarla da inşallah gəlir.